Salam dərs izləyicilərim, hər vaxtınız xeyir olsun. Mən Fes Akademiyasının Azərbaycan dili və ədəbiyyat müəllimi Tüksel Mirsəyəm. Sizinlə bu gün 2023 nəşrli yeni topludan 9 illik modellər üzrə iki mətnin Yanğın və Qalmışlıq pişiyi mətnlərinin izahına baxacağıq. Bizim hər ay həm 9 illik, həm 11 illik üzrə buraxılış fənləri, istər blok fənləri üzrə yeni qruplarımız dərsə başlayır. Siz əgər bizim ödənişli qruplarımızla dərsə başlamaq istəyirsinizsə də 077 598 3800 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Gəlin baxaq. Yanğın mətrininə. Qatar stansiyada nəfəsini dərib dayandı. Gündüz vaqondan yerə tullandı. O əsgər çəkməsinin bağlarını bərk itdi. İrə addımlarla yol açıldı. Stansiyanın qarşısında həmişə avtobusların dayandığı bir meydan var idi. Həmin meydan indi boş idi. Birdən cingiltili gülüş səsləri gündüzü diksintirdi. Stansiya nəzarətçisindən kəntlərə gedən avtobusun olub-olmayacağını soruşdu. Növbəti avtobus günortadan sonra olacaqdı. Bu mətnimizin giriş hissəsi. Sonra Göydən od tökülürdü. Gündüz bir kölgəlik tapmaq ümidi ilə qəsəbənin küçələrini dolaşmağa başladı. Qırmızı kerametli evlərdən birinin qarşısındakı kölgəlikdə bir skamiyə gözünə dəyildi. O skamiyədə əyləşdi. Ətrafda səssizlik idi. Elə bil hama istidən qaçıb gizlənmişdi. Gündüzü mürgü tutdu. 12-13 yaşlarında iki qız ucadan gülə-gülə qarşıdakı evin küçələrinin küçə qapısının ağzına qədər gəldi. Qısa müddətli söhbətdən sonra qızlardan biri hörüklərini oynada-oynada küçənin aşağısına doğru getdi. İkinci qız isə çantasından açar çıxardı və qapını açaraq həyətə girdi. Səslər kəsilən kimi gündüzü yenidən yuxa apardı. Birdən partlayış səsi onu oturduğu yerdən sıçramağa məcbur etdi. Bayaq qız giren evin pəncərlərindən tüstü çıxırdı. Gündüz bir göz qırpımında nöqtələr qoyulub, evin qapısı bağlı idi. Ancaq şüşələri sınıb tökülmüş pəncərlərin birindən içəri girmək çətin olmadı. Yəni o pəncərənin birindən içəri girib hər an, hər yan od tutub yanır, tüstüdən nəfəs almaq olmurdu yanğının qaynağı deyəsən, mətbəxdəki qaz balonu idi. Gündüz qızı mətbəxinin döşəməsində tapdı. Onu qucağına alıb qapıdan çıxdı. Üz gözündəki, qollarındakı yanıq yerlərini ağrısa, baxmayaraq gündüz xəstəxananın həyətində qaranlıqda var gəl edildi. Hər an yanğınının pəncəsindən aldığı qızdan xəbər gözlərdi. Bir azdan həkim çıxdı. O qızın vəziyyətinin yaxşı olduğunu söylədi. Bayaqdan heç bir müdaxiləyə icazə verməyən gündüz yalnız bundan sonra razılıq verdi ki, onun da yaralarına baxsınlar. Artıq sanki ağrıları da azalmışdı. Bu da bizim mətnimiz. Deməli, 1-ci testə görək bizdən nə istirir? Deyir, mətnində əvvəlində rəqəm yazılmış hansı cümlələrdə? Bütün sözlər həqiqi mənada işlənməmişdir. Yəni orada məcazi mənalı sözlər də var. Gəlin baxaq. 1 rəqəmi yazılmış cümləyə baxaq. Gündüz vaqondan yerə tullandı. İnsan vaqondan yerə tullana bilər. Burda heç bir məcazi mənalı ifadə yoxdur. 1 götürürəm. 2 Stansiyanın qarşısında həm şah avtobusların dayandığı meydan indi boş idi. Stansiyanın qarşısı ola bilər, avtobuslar deyəna bilər, meydanda boş ola bilər. Burada da heç bir e, məcazilik yoxdur. İki də səftd. Üçə baxıram. Qırmızı keramitli evlərdən birinin qarşısındakı kölgəlikdə bir skamya gözümə dəyildi tutəymək adamın gözünə, dəymək babam əlim indi stol üstünə dəyə. O demək idi ki, skamiya hardansa tullandı gəldi oğlanın gözünə dəyildi. Xeyr, bax bu məcazidir. Ona görə 3-ü götürürəm, 4-ə baxıram. 12-13 yaşlarında 2 qız uçadan güləcilə, -gülə qarşıdakı evin küçə qapısının ağzı, qapının ağzı ola bilər. Yox, ağız nə olar? İnsanın ağzı olar. Da elə deyil. Burda məcazi mənalı ifadə var burda. 5-anə. Hər yan od tutub yanır, odu tutmaq olar? Yox. Üstüdən nəfəs almaq olmurdu. Nəfəsi ə, pul, nə bilim, belə deyək, kartof yadı kimi pərdansalasan. Burda da məcazi var 5. Deməli bizdən ə, belə deyək, məcazi məna olan sözləri seçdi 3 4 5 düzgün cavab olacaq yə varəntə. Sonra ikinci suala baxırıq. Deməli, deyir ki, mətndəki üçbucaq işarəsinin yerinə hansı cümlələr əlavə edilsə məzmun ardıcıllığı pozular? Gəlin üçbucaqdan bir cümlə əvvəl, bir cümlə sonra onu oxuyaq, ondan sonra baxaq. Stansiya nəzarətisindən kəndlərə gedən avtobusun olub-olmayacağını soruşdu. Növbətə avtobus günortdan sonra olacaq. Deməli, nəzarətçidən soruşur. Nəzarətçi də deyir ki, növbətə avtobus olacaq, amma günortadan sonra olacaq. Gəlin baxaq, deyəndə bura hansını yazmaq olmaz. Aha, qoyun kiçildək körək. Lan hamısını bir şeyə sıxışdıra bilərikmi? Yox, sıxmır. Deməli, gəlin onda baxaq. Əvvəlki avtobus yarım saat əvvəl yola düşmüşdü. Bəli, yan yəni, əvvəlki avtobus yarım saat əvvəl yola düşmüşdü. Növbət avtobusu günortadan sonra olacaqdı. Buna əlavə eləmək olar. 2. Bu gün bütün avtobus reysləri ləğv edilmişdi. Bütün avtobus reysləri ləğv olunubsa, günortadan sonra avtobus nə tər çıxır? Elə deyil, bax görürsüz uyğunsuzluq var da məntiqi cəhətdən. 2 səhvdir. Sonra nəzarətçi bu haqda heç nə bilmədiyini dedi. Və nəzarətçi bu haqda heç nə bilmədiyini deyirsə də Növbəti avtobus Günortdan sonra nə vaxt çıxacaqdı? Yəni bu bu aktda məlumatı necə alır o? Ona görə 3də səhvdir. 4ə e, baxaq. E, avtobus ol olmayacağını soruşdu. Vaxtı hələ çox var idi. Çünki növbəti avtobus Günortdan sonra olacaqdı. Aha, vaxtı hələ çox qalmışdı. Nə əlavə eləmək olar? Bura. Deməli, 5-ci də də deyir ki, günün ikinci yarısı yola düşən avtobus axşam üstü kəndə çatdı. Gün ortadan sonra olacaqdı, amma sonra yola düşəcəkdi da. Burda kəndə çatandan sonra təzəng günortanın sonrası olacaqdı. 5 də səhv də axı. Düzgün cavab olacaq 2 3 5 D variantı. Sonra deyir ki, mətnində tünd qara hərflərlə verilmiş sözün mənasına uyğun İfadənin işləndiyi cümləni göstərin. Gəlin baxaq. Partlayışın qaynağı deyəsən, mətbəxdəki qaz balonu idi. Yəni nə idi partlayışın qaynağı, mənbəsi, o ə, yaranan səbəbi bu mənada kontekstdə uyğun. Gəlin baxaq. Kiçildək, aha. Mətnində deyir tünd qara hərflərlə məilmiş sözün mənasına uyğun ifadəni göstəririk. Baxaq. Bu dərəcədə bu dərəcədə bir neçə məşhur çeşmə var. Burada heç bir qaynaq, mənbə nüansı yoxdur. A səhfd. B-yə baxıram. Çayın mənsəbi dağın ətəyindəki göldür. Belə deyək, mənsəb burada da çay yaranıb axır, axı onun uyğun olmaz. C-də boruları bir-birinə metal əritmə yolu ilə birləşdirilir. Burada nə birləşməyi, nə də partlayışın yaranlığı yeri, nə də heç bir məna əlaqəsi yoxdur. Ondan sonra amma D variantına baxaq. Otaqda işığın, otağın işıq mənbəyi damdakı kiçik bir badı idi. Ba fikr verin eyni cümlədir və ailə bilki hardadır bu? Partlayışın da mənbai mətbəxdəki qaz balonuydu. Elə bil için sözlərin dəyişibləri. Görürsüz, olduğu kimi cümlə ordadır. Elə bax D variantı düzgün cavabdır. Mənbə, yaranma yeri mənasında gedir və səbəbi də göstərilir, ha. Sonra ə, qədim əlyazmalarda tarixin sirləri gizlədilir. Burada da heç bir məm, ə, yaranma yeri yoxdur. E variantda səhvdir, 3də düzgün cavab olacaq, D variantı. 4-cü suala baxırıq. Mətnin məzmunu ilə bağlı doğru fikirləri müəyyən edək. Gündüz ilk dəfə gəldiyi qəsəbənin görməli yerləri ilə maraqlanırdı. Xeyr, görməli yerləri ilə maraqlanmırdı. Sadəcə olaraq o kölgəlik yerə axtardı özünə. Ondan sonra kiçə 2-yə partlayış səsinə gələnlərdən heç kim içəriyə girməyə cəsarət etmirdi. Burada bundan xəbərimiz yoxdur, amma niyə partlayış səsinə elə gündüz özü gəlmişdi? Çayə də girdi da. Bu da səhvdir. 3-ə baxıram. Gündüz kiçə qapısının ağzında söhbət edən qızları tanımırdı. Baxaq görək. Ə bəli, həqiqətən də tanımırdı. Düzdür. 4-ə baxırıq. Partlayışın dalgasından kölgəlikdə dincələn gündüzdə yaralanır. Xeyr, gündüzün partlayışın belə deyək, dalgasından yox, içəri girəndə o yanğından yaralanır, əli qolu yanır. Sonra 4-də səhvdir. Sadəcə rox, gündüz partlayışın səsinə eşidir. 5-də gündüz kəndlilər kəndlərinə yola düşən avtobusa çata bilmir. Bəli, bu da düzü çata bilmir. Gözləyir ki, gün ortadan sonra olsun. 3 5. Düzgün cavab nə olur? 4-cü sualda C variantı. Mhm. 5-ci sualda deyir, mətnə aid doğru plan bəndlərini müəyyən eləyin. Gəlin baxaq görək doğru plan bəndi nədir? bitətdir gündüzün verdiyi şad xəbər. Gündüz bu dəyişmə şad xəbər vermir. Əgər olsaydı ki, gündüzə verilən şad xəbər aha, bax burada ıı, götürmək olar. Bir səhft. Gündüzə iş kim ıı, gündüz heç kimə şad xəbər vermir. Bir səhft. 2-yə baxıram. Sərinlik axtarışında bəli, gündüz orada sərinliyi axtarır, bir kölgəlik yer axtarır ki, keçsin, girsin kölgəyə. Sonra əvvəlcədən hiss edilən təhlükə. Heç kim təhlükəni əvvəlcədən hiss eləmir. Belə bir şey də yoxdur mətndə. 4-ə baxırıq. Partlayışın səbəbi. Bəli, partlayışın səbəbi nə idi? Qaz balonu idi. Bu aqda məlumat var. Xilasçının narahatlığı. Bəli, gündüz narahat idi. Çünki icazə vermirdi ki, həkimlər onun yarasına baxsın. 1-ci qızdan xəbər gözləyirdi. 6-da qızların tərəddüdü. Qızlar işniy tərəddüdləmir ilə girir, cəri part atandadaşığı yandırır qız da evdə part deyir. Yəni heç kiməyə tərəddüd eləmir. Qızar necə aləmdə belçə də ürəyi idi. Bizdən doğruları soruşur. 2, 4 və 5 düzgün cavab olacaq. B variantı. Keçək 6-cı suala. Məktəbin sonuncu abzası əslində 2 abzasdan ibarət imiş. İkinci abzasın başlandığı cümlə e, hansı ifadə ilə başlayır? bax burda sizə bir dənə ipucu verim. Yəni həmişə belə abzas fərqləndirmək şeyləri olanda vaxt zaman bildirən. Bax bir azdan cümləsi olar, bayaqdan ola bilər. ADY olmaz vəsinin pirasında qala bilər. İndi burada bayaqdan da olmasa elə beyni götürərdi və ya hətta bir azdan olmasa bayaqdanı götürərdi. Həmişə abzas fərqləndirəndə zaman məzmunlu sözləri variantdan seçəm. B ilə C-nin arasında qalmışam. Qayıdı mətnə oxuyuram. Üç gözdə, üç gözündəki, qollarındakı yanıq yerlərini ağırsa, baxmayaraq, gündüz xəstxanan həyatında var gələdirdi. Mhm. Mm Sonra, deməli, Hər an yağının pəncəsindən aldığı qızdan xəbər gözləyirdi. Bax fikir verin, hərəkət bitdi. Xəbər gözü bir fikir çatdı sizə. Sonra qayıdır başqa bir fikrə keçir. Bir azdan həkim çıxdı. O qızın vəziyyətinin yaxşı olduğunu dedi. Bax bu görsüz bir azdan. Və ba, elə bu zaman məzmunlu söz, ikinci hissəsin başlanğıcı. Yəni yeni fikir amələ gəldi burada. O qızın vəziyyətinin yaxşı olduğunu söylədi bayaqdan heç kimin heç bir müdaxilə icazə verməyən gündüz yalnız bundan sonra razılıq verdi. Baxın bu e, bu hissələr arasında əksləşmə var. Bir, o pir hastandandan əvvəlki hissədə nədən söhbət gedir? Narahatçılıq, bilmir qız öldü yoxsa sağ qaldı. Amma bir azdan o həkim ki çıxır ha, bax bu cümlədən sonra artıq qızın vəziyyəti yaxşılaşır, problemlər həll olunur və özünə müdaxiləyə icazə verir. Görsüz bax bu bir dənə cümlədən əvvəlki hissiyə baxın, sonrakı hissiyə baxın. Görsüz abzasları necə, məzmun hadisələrini necə fərqləndirdiniz? Hadisələr biri qarşı-qarşıya qoyulur. Çox vaxt abituriyentlərimiz abzas fərqləndirməkdə çətinlik çəkir. 6-cı deməli sualda bir azdan düzgün cavab olacaq bayaq variantı. 7-də gündüzə mətnə əsasən klasteri tamamlayabilən fikri, məyənlili, gündüzə məxsus xüsusiyyətlər. Gəlin baxaq. E, deməli, bir də dir, fədakardır. Bəli. Nədən bilirik? Çünki özün atır e, qəhraman kimi o, odun içinə, alovun içinə bir düşdü. Qənaətçildir. Biz o qənaətçi olmaq haqqında eşidəyəmməyə yaxın. Qənaətçi nədir? Məsələn, biri var, bir pulu bir saatda xaçlayır. 15 manatı bir saatda xaçlayacaq. Amma bir də var ki, bir həftəyə xaçlayasan. O bir həftəyə xaçlayan adamı BD de, qənaətçi deyillər. Zəhməldir. O zəhməli üzün gözün turşudur, özün belə ağır aparır. Zəhməli ona deyirlər. Soçluğunuz zəhməllə məqul haqqında düşünmə məlumat yoxdur axı. Üçdə səhvdir rəhimlidir. Bəli, rəhimlidir. O ürəyə razı gəlmir ki, qız uşağı qalır orada, ə, belə deyək, o biyanır da. Ona ürəyə gəlmir. Beşdə çevikdir. Bəli, tez gedir ordan, evin içindən o qız uşağını çıxardır. Düzgün cavab olacağıcək 1, 4 və 5 C variantı. Sonra deyir ki, 8-ci sualda Mətnin giriş hissəsindəki xası sözlə başlayan cümlə çıxardaraq əsas hissəyə artırılsa, məzmun ardıcılığı bərpa olunar. Gəlin baxaq. Qataş stansiyada nəfəsini dərib dayandı. gündüz vaqondan yerə tullandı. O əsgər çəkməsin bağlarını bərkitdi, irə addımlarla yola düzəldi. Eee belə deyək Stansiyanın qarşısında həmişə avtobusların dayandığı yerdə e, meydan boş idi. Birdən cinciltili bir gülüş səsləri eşidildi. Bax bu cümlə fikri verirsiz? Birdən bir e, cinciltili gülüş səsləri eşidildi. Elə bil burada əlavədir. Stansiya nəzarətinə kəntlərə gedən avtobusun olub-olmayacağını soruşdu. Burada kişi gəlib uzaq yerdən, əsgərlikdən ya evinə gəlib ya məzuniyyətə gəlib Ə, çünki ə, əsgər çəkməsinin bağla. Bu oğlan gəlib avtobus axtarır. Bu çingiltili gülüş səsin nə adiyəti var ki, həm də gündüz burada bəyəm yatmışdı ki, dikinsin. Gündüz harda yatmışdı? Bax, ə, səslər kəsilən kimi bax baba yenidən çingizi yuxu aparır. Bax bu hissəsinə gətirib o cümləyən əlaqə vermək olar ki, çingiltili gülüş səsləri Çingizi e, diksindirdi. Bax, birdən sözü ilə başlayan düzgün cavab olacaq 8-sə C variantı. Keçirik 9-a. Mətndə nöqtələrin yerinə uyğun gələn fikirləri yazmaqla cümlələri tamamlayım. Baxırıq. Gündüz bir göz qırpımında bayaq e, qız gələn evin pəncərlərindən tüstü çıxırdı. Gündüz bir göz qırpımında həyətə girdi evə girdi, ondan sonra qapıya yaxınlaşdı, özünü həyətə atdı. Hasarın üstündən özünü həyətə, belə deyək, tulladı, özünü həyətə çatdırdı. Amma evin içinə girdi yaza bilməzsiz ha. Niyə? Çünki burada yazılıb ki, evin qapısı bağlı idi. Sizin yazdığınız şey ancaq həyətlə bağlı olmalıdır. Evin içinə girə bilməzsiz. Çünki evin qapısı bağlı idi yazılıb burada özünü e, evin həyətinə çatdırdı. Ondan sonra həyətə girdi, e, qapiyə yaxınlaşdı, evə yaxınlaşdı, o tərəfə qaçdı və s. belə bu məzmunlu cümlə yaza bilərsiniz. 10-cu sualda deyir nədir? Mətnə əsasən deyir, cədvəli doldurun. Baxaq, gündüz qəsəbənin küçələrini dolaşır. Nəticədə nəyinir? Kölgəlik tapır kölgəlik tapır. Və e, belə deyək, və ya da ki, gözünə kölgəlik sataşır, belə deyək, dincə dincəlmək üçün kölgəlik yer axtarır və s. gündüz çəkinmə müayinəsindən razı olur, çünki qız yaxşı olmuşdu. Onun artıq həyatında təhlükə yox idi. Qızın artıq ölmədiyinə əmin olur. Bu da bizim deməyək hansı mətnimiz idi? Yanğın mətnimiz. İndi keçək qamışlıq pişi mətninə. Deməli, mən Qafqaza ekspedisiyaya gedərkən oradan bir neçə nadir heyvan gətirmək barədə rəhbərlikdən tapşırıq aldım. Mənim canlı qamışlıq pişini ələ keçirmək cəhdim dəfələrlə uğursuzluqla nəticələndi. Cah heyvan təliyə düşmürdü. Cah da tutduğum heyvanı salamat saxlamaq mümkün olmurdu. 1 fevral səhəri, deməli hadisə qışda baş verir. Mənim dostlarım, yəni kənd uşaqları məni yuxudan oyatdı. Onlar bir-birinin sözünü kəsə-kəsə Xəbər verdilər ki, qonşumuzun tələsinə vəhşi pişik düşüb. Mən tələsi özümü ora çatdırdım. Adamlar yığılıb maraqla yerdə uzanmış böyük qamışlıq pişiyinə tamaşa edirdilər. Yırtıcının pəncəsi tələdə sıxılmışdı. Kimsə ona yaxınlaşmağa cəhd edəndə o dəqiqə təhlükənə tüklərini qabardır, irəli atılmağa hazırlaşırdı amma tələnin yerə bəlkedilmiş gödək sənciri onu dartıb yerə sərirdi onun pəncəsini qıracağından qorxduğum üçün tez gödək cəmi çıxarıb heyvana tərəf getdim o yenə dartınıb yerə səriləndə fürsətdən istifadə edərək gödəkcəni bişin üstünə atdım bütün ağırlığımla onun üzərinə yıxıldım heyvanı bağladım Mən ehtiyatla onun ayağını tələdən çıxardım, yarasına yod sürtdüm, bağladım. Sonra heyvanı qəfəsə saldıq. Sonra pişik qəfəsdə özünü qəribə aparırdı. Qəfəsin küncündə hərəkətsiz vəziyyətdə uzanıb qalır, yeməyə toxunmurdu. Özünü elə aparırdı ki, sanki ətrafdakı insanları görmür. 3 gün beləcə keçdi. Mən onun acından öləcəyindən qorxaraq qəfəsə diri bir toyuq saldım. Toyuq əvvəlcə təhlükəli qəfəs qonşusundan qorxaraq özünü qəfəsin kənarlarını açırbdı. Sonra sakitləşdi. Hətta biraz keçəndən sonra onun uzanmış piyin belində gəzdiyini gördük. 2 gündən sonra pişik öldü. Ölümə məhkum edilmiş və qorxu hissi keçirən toyuq isə sağ-salamat azadlığa çıxdı. Belə bir ə can imət əlimizdən çıxdığı üçün çox təəssüfləndik. Amma nə etmək olar? Görünür azadlığının əlindən alınması ə, ilə barışmaq onun üçün çətin oldu. Yacıq pişi əzi böldürüb sonra da deyir ki, adnədən azadlığın əlindən almağı. Burada özü deyir ki, bütün ağırlığımla heyvanın üstünə yıxıldım. Yə vallahi yacıq heyvanın üstünə yıxılıb əzi böldürüb sonra deyir azadlığın əlindən aldıq. Gəlin baxaq 11-ci suala məddimizə əsasən. Deməli, görək 11-ci sualda nə deyir bizdən. Biz burada doğrudur, yanlışdır münasibətidir. 1-ci gəlin variantdan hamısını sizlə qəşəngcə yoxlayaq. Bir də ilin bir neçə fəslində baş verən hadisələrdən danışılır. Səhvdir. İlin hansı fəslində baş verən hadisələrdən danışılırdı. Bayaq yazdım. Fevral səhəri, yəni qış ayında baş verən hadisədən danışılır. Bir səhv Qamışlıq pişi nadir heyvan hesab edilir. Bəli, mətnimizə əsasən deyə bilərik. 3-də bütün tapşırıqlar uğurlu sonluqla nəticələnir. Səhvdir. Niyə? Çünki bütün ə, tapşırıqlar demiş ki, nadir heyvanlardan gətir. Bu da nadir heyvanı gətirə bilmir, axı pişi gətirə bilmir. Uğursuzluqla nəticələnir. 4-də vəhşi heyvanlar da müəyyən hərəkətlərə reaksiya verə bilər. Bəli, cəmaət ona yaxınlaşdıqca o pəncərlərən atılmış insanların üstünə. Səhflərinə düzərinə baxdıq. Yadınızdan çıxmasın, doğrudur, yanlıştır münasibətində sizdən, eee, uyğunluğu soruşursa, mətnə əsasən müəyyən eləyin deyirsə, doğrudandır, doğru bloqunun altından, doğru fikri gətirəcəksiniz 2. Yanlış bloğun altından da yanlış fikri götürəcəksiz. 3. Düzgün cavab 2, 3, C variantı. Yəni bizə e, mətn haqqında bir doğru fikir lazımdır, bir də yanlış fikir. Bizə götürürük. Amma bu mətn 4-cü məsələni götürmərem. Niyə? Çünki bu mətn haqqında doğru fikir. Məau lazım deyil. Yanlış bloğun altında bunun yerinin verilməsi uyğun deyil və hətta ki 1 Bir doğru yanlış fikirdir. O doğrudur blokun altına verilməsi düzgün deyil. Abizən uyğunluğu soruşur. Doğrudan doğrunu götürür, yanlışında yanlış. 2 3. Deyir, hansı ifadə mətndə üzərinə işarə qoyulmuş sözü kontekstdə görə əvəz eləyə bilməz? Gəlin baxaq. Üstünə dairə qoyulan tapşırıq. Ta, ə, mənə bir tapşırıq vermişdilər, mənə bir göstəriş vermişdilər. Göstəriş sözə vəz əvəz eləyə bilər, düzdür. Bir səhvdir. Birləri çıxırıq variantlardan bizə əvəz eləyə bilməyən lazımdır. Sonra kvadratlı kvadratə baxaq. O dəqiqə tüklərini qabarıdır və irəli atılmağa çalışırdı. Yəni tullanmağa çalışırdı. Bunu da yazmaq olar. Bu da vəz edə bilər. 2 olanları da çıxıram. İrəli qaçmağa hazırlaşırdı. Yox, irəli qaçmaz. O ümumiyyətlə atılırdı da insanların üstünə. Atılmaqla qaçmaq eyni məna ifadə eləmir. Axı 3 səftdir. Sonra yırtıcının üç bucağı olana baxaq. Yırtıcının pəncəsi tələdə sıxılmışdı. 4-də e, toxunulmuşdu. Toxumaq paltarı toxuyurlar, nə bilim mən nəyi toxuyurlar. On tərədə toxunmaq olmaz, o belə bir şey yoxdur. Dörddə səhvdir. Beşə baxırıq. Ə, onun pəncəsi tərədə bükülmüşdü. Hə, o təlliklə belə bükülüb də. Beşi götürmək olar. Bizdən hansı deyir ki, əvəz eləyə bilməz? 3, 4 düzgün cavab C variantı. Sonra 13-cü sualda deyir ki, hansı nümunənin tərkibində altınıq xətt çəkilmiş söz və onun mənası tünd qara hərflərlə verilmiş sözlə uyğundur. Gəlin baxaq. 13-də görək tünd qara hardad? Hə. Görünür, azadlığının əlindən alınması ilə barışmaq onun üçün nə oldu? Çətin oldu. Baxın, barışmaq kimdən barışarsan. İnsanla barışarsan da elə deyil. Və ya həftəki dostluqla barışarsan, qardaşın dalaşarsan. Azadlıqla barışmaq olar. Azadlıq insandır, bəyəm barışasan sən ona, dalaşasan. Məcazidir da, məcazi mənada işlənib. Gəlin C variantından həqiqi blokun çıxaq. Ondan sonra Deməli, D variantından həqiqi bloqun çıxaq, E variantına da həqiqi mənanı çıxaq, qaldı A və B variantı. Ki baxaq, o da taleyi ilə barışmaq qərarına gəlmişdik. Yenə A variantında talik bəyam insandır mı ki, biz onunla barışaq? Xeyr. Elə A variantı taley ilə barışmaq məcazi mənadadır, elə qabağından da məcazi mənada yazılıb, mətnində də Elə bizim barışmaq ifadəmiz məcazi mənanadadır. Hər ikisi eyni mənanadadır. 13-də düzgün cavab A. B-yə baxaq. Körpə uşaqlar tez küsüb tez barışırlar. Görək, e, baxın, uşaqların barışmağı barışmaq insana məxsus xüsusiyyətdir. Uşaqların barışmağı həqiqi mənanadadır. Biz bunu götürə bilmərik. Qabağından yazıb məcazi məna Xeyr, B variantı da səhvdir. Ümumiyyətlə insana məxsus xüsusiyyətlər insanın üzərinə veriləndə o həqiqi olur. Məsələn, göz kimin üçündür? İnsan üçün, yəni baxmaq üçün. Artıq deyəndə ki, iynəyin gözü, qapının gözü, aşüzərinin gözü, şkafın gözü, nə bilim, yəni heyvanlarımın ə, ən yaxşısı mənasında gözü, burada artıq nə olur? Ə, məcazi məna olur. 13-də düzgün cavab A variantı. 14-ə baxırıq. Nöqtələrin yerinə hansı ifadə əlavə olunsa, mətnin məzmununa tam uyğun fikir alar. Öz hərəkətləri ilə heyvana da mərhəmət göstərərlər deyiminin doğruluğunu e, belə deyək təsdiq eləyir. Heyvana burada mərhəməti harda göstərirlər? Ba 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 burada deyir ki, heyvanı bağladıq. Mən onun ayağını tələdən çıxardım, yarasına yod sürtdüm, bağladım. Yəni heyvana mərhəmət göstərib burda onun yarasına yod sürüb, bağlayıb. Burda heyvana mərhəmət göstərən kimdir? Elə hadisəni danışan adam özüdə, hadisəni danışana da e, belə deyək, elə iştirakçıdır əsas əbrazdır. Pi eşkiyə mərhəmət göstərmir, uşaqlar eşkiyə mərhəmət göstərmir, rəhbərlik heç kimə mərhəmət göstərmir, qonşu eşkiyə mərhəmət göstərmir. Bir dənə burda mərhəmət göstərən, yod vuran kimdir? Hadisə danışan. Bayındə heyvana mərhəmət göstərir, yod vurur. Bayındə toyuğu canlı-canlı qatır heyvanın yanınaki yazığı toyuğu üçün. Bu ikidən nəsə xoşum gəlmədi bu qəhrəmanın obrazına. Nə isə 15-ə baxaq. Mətnin həm əsas həm də nəticə hissəsinə aiddir. Aha, bu görə ilə əlaqə ola bilər. Mehribanlıq, mehribanlıq bəyənd. Burda heç kim e, mehriban, yəni burada heç mehribanlıqdan söhbət gitmir. A variantı səhvdir. B-yə baxırıq. Qorxu. Bəli, burada e, qorxu var. Baxın. Əsas hissəsində insanlar nədən qorxur? Yırtıcı pişikdən. Yırtıcı pişik kimdən qorxur? İnsandan. Sonra axıbəz nəticə hissəsində nə var? Toyuq pişikdən qorxur, qaçır bayna-bayna. Ona görə həm əsas hissəsində, həm də nəticə hissəsində qorxu var. B düzdür. Acılıq, acılıq bir dənə nəticə hissəsində də sonda yemi acından ölür. Nikbinlik, sakitlik elə etimətində əvvəldən axıra kimi möhtəşəm mu yüz il kimi qırılır bir-birlərini. Nikbinliyi yoxdur. E variantında da cəsarət. Burada da cəsarət bir dənə mətnin əsas hissəsindədir ki, o qabağa gəlir, pişik üstünə o qutcasını atır, sonra da yazıq pişik əzər pişikdə ölür. Ha, yani, ona görə E variantda səhvdir. Bircə dənə həm mətnin əsas, həm də nəticə hissəsində 15 də olur boya variantı, qorxu. 16-cı sualımıza baxırıq. Mətnində kursivlə yazılmış hissə 2 abzasdan ibarətdir. Yenə 2 abzas. Mhm. Və ikinci abzasın başladığı ilk sözü yazmaqla ə, onun sərhədini müəyyən edirik. Yenə də yadınızdan çıxmasın, vaxt, zaman, qədər bildirən sözlər. Hətta yox, özün yox, toyuq yox, 3 baba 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 bu ola bilər, mən. Amma bu ehtimalda sadəcə, yəni gəlin gedək, ə, mətnimizi oxuyaq. Mətndə kursivlə verilmişsə, aha. Pişi qəfəsdə özünü qəribə aparırdı. Bax bu hissə əyri yazıya kursiv deyirlər. Pişi qəfəsdə özünü qəribə aparırdı. Qəfəsin bir küncündə hərəkətsiz vəziyyətdə uzanıb qalır, yeməyə toxunmurdu. Özünü elə aparırdı ki, sanki ətrafdakı insanları görmür. 3 gün beləcə keçdi. Mən onun acından öləcəyindən qorxaraq qəfəsə diri bir toyuq saldım. Baxın, o özünü elə aparır ki, sanki ətrafdakı insanları görmür. Sonra deyir ki, 3 gün beləcə keçdi. Artıq heç gərəksiz bir cümlə işləndi arada. Heç 3 günün keçməsinin biz onlar üçün ya bizim üçün əhmiyəti yox. Bu mənasız bir cümlə işləndi. Mən onun acından öləcəyindən qorxaraq Ə, qəfəsə bir toyuq saldım. Fikir verin. Baba, baba, qəfəsə bir toyuq salır və onu küncdə hərəkətsiz vəziyyətdə qalıb uzanır. Aha. Bax, burada fikir verisiz, məzmunlar qarşılaşdırılır. Həmçinin yenə zaman mənalı sözlər var. Həmçinin müəyyən bir hadisədən sonra baş verib də. Bunu ə, necə sizə başa sala bilərik? Kinolara baxanda görürsüz, deyir 3 ildən sonra 5 ildən sonra, nəbili 1950-ci ildə, o vaxtlar təzsis keçiririk. Bax bu da elə də müəyyən vaxt dilimindən sonra abzas dəyişir. Ona görə də elə D variantı düzgün imiş, zaman bildirən söz. 17-də mətnin nəticə hissəsini davam etdirə bilən cümləni müəyyən eləyək, axırıncısını oxuyaq. Görünür azadlığın əlindən alınması ilə barışmaq onun üçün çətin oldu. A variantına yəqin 10a görə də buna dözə bilmədi. Yəni A variantı düzdür. Yəni buna dözə bilmədi, yəni nə inədi, öldü. Ah, belə. A variantı düzdür. B-yə baxırıq. Azadlıq üçün yaş ən vacib şərtlərdəndir. Yaşın azadlığına nə daxil var ki? B variantı səhvdir. Yaşlılar mübarizə aparmağa bacarmalıdılar. Mətnində qocalıqdan yaşlılıqda söhbət gedir. Yox, C variantı səhvdir. D-də görünür, toyuq la bir qəfəsdə yaşamğa hazır deyildi. O toyuqla bir qəfəsdə yaşamğa yox, ümumiyyətlə qəfəsdə yaşamğa e, hazır deyildi. E variantı azadlıq və heyvanların həyatının mənasını təşkil edir. E, burada bunu əvvəldə verməyə olardı. Sadəcə olaraq e, belə deyək öləndən sonra dəyərmək olmaz. Oncə E variantı səhifə 17-də düzgün cavab alaçıq, A variantı. 18-ə baxırıq. Mətnə əsasən Euler Venn diaqramındakı uyğun fikirləri müəyyən edin. Gəlin baxaq. E, hadisəni danışan adamda bir tərəfdə, bir tərəfdə də kənd uşaqları. Görək Paha tədbirli hərəkət elir. Bunu kim eləyir? Hadisəni danışan. Nağır, götürür öz paltosunu, atır onun üstünə, nə bilim, onun yanı, boynundan tutur, neyinir, amma kənd uşaqları heç bir şey eləmir. Gərib elə bir dönə buna deyib gedirlər. Ona görə bir bir dənə hadisəni danışana aid. 2-də ümidsizdir. Xeyr, səhvdir. Hadisəni danışan ümidsiz deyil. Əksinə ümidli danışır bunu. 2-ci sətf 3-də çalışqandırlar. Burda kənd uşaqları da çalışqandı. Hadisəni danışan da çalışqandı. 3-ü ortaya yazmalı idik. Ona görə 3-də səhvdir. Məsuliyyətlidir. Kənd uşaqlarının məsuliyyətliyi haqqında işən deyə bilmirik. Ona görə də, yəni hadisəni danışan əsasən məsuliyyətdir. 4-də səhvdir. 5-ə baxaq. Yaxşılıq etməyə çalışır. Bəli. Həm kənd uşaqları yaxşılıq etməyə çalışır. Niyə? Qaçıb gəlib buna xəbər verirlər ki, konşunun tələsinə pişik düşüb. Həm də hadisəni danışan yaxşılıq etməyə çalışır. Nəyinir? Pişiyi pişiyin birinci pişikə əzir sördə pişiyin ayağına yod vurur. Yaxşı, beş. Cavab olacaq 1, 5, düzgün cavab E variantdır. Nəsə bu hekayə ilə başa düşmədim mən bu gün. Gəlin başlayaq 19-cu suala. Mətnə əsasən müəyyən edin və əsaslandırın, azadlığının məhdudlaşdırılmasına yalnız insan dözmür, fikri məsəlinə əsasən düzdürəmmi yoxsa səhvdimmi? Sizcə e, yalnız insan dözmür? Bizim mətnimizdə hətta heyvanda dözmə daxil azadlığının məhdudlaşdırılmasına. Ona görə bu fikir nədir? Yanlışdır. Çünki gətirib qəfəsə salınmış Bu pişik, qalmışdıq pişik, yəni vəhşi pişik e, nə qədər qayğı ilə əhatə olunsa da, yeməyi hazır ona verilsə də, suyu hazır qabına qoyulsa da öldü. Niyə? Çünki onun azadlığı əlindən alınmışdı. Yəni həm insanlar, həm də heyvanlar azadlığı uğrunda mübarizə aparma istəyirlər. 20-ci suala baxırıq. Mətnin sonuncu cümləsində Yanaşı işləyən hansı sözlər birlikdə məcazi məna ifadə edir? Baxıb görürüz, yanaşı işlənəndir. Baxaq. Görünür azadlığın əlindən alınması ilə barışmaq. Deməli, azadlığın əlindən alınması nəyi əldən almaq olar? Ba məsələ sizin əlinizdə bir qələm olar, dartıb onun əlinizdən alaram. Elə deyil, əlimlə tutaram da o konkret bir şeydir. Amma sizin azadlığınızı əlinizdən alanda, tutub kimi siz azadlığını dartıb alırsan əlinnə, yox. Bax, azadlığın əlindən alınması məcazi məna və yaxud da ki, barışmaq, elə bayaq dedik, əldən alınması ilə barışmaq. Bu da bir məcazi məna, 2 dəfə ifadə olu. Azadlığın əlindən alınması, Bir də ə, alınması azaldığı nə ilə alınması ilə barışmaq. Barışmaq ə, belə deyir insanlar barışar, bayaq qeyd elədim. İki dənə ifadəni biz ora yaza bilərik. Belə. İnşallah digər mətnlərimizin də izahı paylaşılacaq. Siz tək ki bizim videolarımızı bəyənin, yaxınlarınızla paylaşın. İnşallah hər şey yaxşı olacaq. Sağ olun, uğurlar hər birinizə.